Salam, hər vaxtınız xeyir olsun əziz müştərilər. Sizə Xırdalanda 119-un yolunda, yola yaxınlığında gözəl belə bir həyət evi satışa çıxdı. Bura bizim xudmani bir həyətimiz var. Həyətə maşın girmir. Bura padvalımızdır bizim. Çox qurudur, kürsülü evdir. Evimiz 3 otaqdan ibarətdir. Ümumi sahəsi 90 kvadratdır. Bura gözəl geniş koridorumuzdur bura. Qapıdan girəndə solda bir zalımız yerləşir. Çox gözəl remont olunub, sərgəlişlər görünübdür. Qazı, işığı, suyu, hər bir şəraiti var. Burada bizim pəncərədən həyətimiz görsənir. Ümumi sahəsi 90 kvadratdır. Qiyməti çox ucuz, çox keyfiyyətli, 40 minə. Sağda mətbəximizdir. Çox geniş bir mətbəximiz var. Evimiz 3 otaqdan ibarətdir. Xırdalanda 119-un yolunda, yola yaxınlığında yerləşir. Keçək digər otağımıza. Çox geniş sərgəlişlər görülür. Qazı, işığı, suyu, hər bir şəraiti var. Kombi sistemi belə çəkilib. Digər otağımızda bura uşaq otağı üçün istifadə edə bilərsiniz. Çox gözəl bir mənzərəli aboydur. Sizin də Xırdalanda və yaxud Masazırda nə əmlak satışınız olsa bizə müraciət edə bilərsiniz müştərilər. Sağda sanuzelimiz yerləşir. Çox gözəl bir sanuzelimiz var. Ümumi sahəsi 90 kvadrat, qiyməti 40 min. Sizin də Xırdalanda, Masazırda nə əmlakınız olsa bizə müraciət edə bilərsiniz. Sağ olun əziz müştərilər, xahiş edirəm kanalımıza abunə olun, bəyənməyi unutmayın.